hər vaxtınız xeyir olsun. Sizin səhət verilişi yenidən efirdədir. Canlı olaraq ünsiyyətimizi davam etdiririk. İdeal gülüşün əsas vacib amili sağlam və bəyaz dişlərdir. Bu açıdan implantent klinikasına öz gülüşünüzü etibar edə bilərsiniz. Təbii olaraq bugünkü qonağımız yenə də implantent klinikasının rəhbəri, Azərbaycan İmplantologlar Cəmiyyətinin sədri, tibb elmləri namizədi doktor Cabbar Həsənovdur. Salam doktor. Salam, xoş gördük sizi. Xoş gördük. İstərdim, hansı ki xəstələr bilmirlər ümumiyyətlə implant nədir? Biraz aydınlıq gətirək, implant nədir? Gözəl sual. Həqiqətən də indi çox böyük əhalinin, çox böyük əsasiyyətinin yetər qədər informasiyası var. Amma bəzən informasiyası olmayanlar da var təbii ki. Bəzən buna, bilirsinizmi, diş əhmək deyirlər. Bu diş əhmək sözü də birdən bəzilərində çaşdırır biraz. Yəni, bu diş əhməyi, hansı bir diş əhmək kimi və ya diş təbii olaraq bir mayasının əçilməsi kimi düşünürlər ki, o maya əçilir, diş oradan göyərirmi, çıxırmı, nəsə belə bir şeylər də düşünürlər. Əslində, bunun da bir əsası var, belə bir şeylər də var, amma ona keçməyək, hələlik implantlardan danışaq. Və implant dediyimiz, onunla bir cərrah tərifi də var. Cərrahi yolla kəndi yerləşdirilən dişlər üçün, sünni dişlər üçün və yaxud onu oynayan bir vasitədir. Günümüzdə implantlar 99%-i sırf titandan hazırlanır. Bunun da özəl markaları var, yəni müəyyən qarışıqları da var içində, özəl bir xəritədir. Burada bunun yaxud tərəfləri, bunun elastikliyi, həm sərtliyi, hərəsi bir çərçivə daxilində olmalıdır və ümumiyyətlə birləşmə qabiliyyəti və s. Yəni, bunlar xüsusi bir materialdır, amma əsasını titan təşkil edir. Günümüzdə bu titan çox özünü doğrultmuş və sümüklə çox yaxşı birləşmə və uzun zərər vermədən, heç bir təsir olmadan, yanaşı təsiri olmadan kənə sümüklə içərisində qala bilən bir materialdır. Axır vaxt zirkoniumda ara sıra bəzi firmalar istehsal edir. Amma zirkoniumun elastikliyi titan elastikliyindən daha azdır. Daha sərtdir, ya daha kövrəkdir. Tez qırıla bilir. Və ya çox, məsələn, deyək ki, diametri bir 4 mm, 3 mm olan bir implantın içərisində də yerlər açıla bilir. Onun içərisində detallar keçib bağlana bilir. Çünki bir elastiklik var. Amma bu qədər bu ölçülərdə zirkoniumu eləmək mümkündür, amma davamlı olmur. O səbəbdən zirkonium implant dünyasına gəldi, implantasiya dünyasına gəldi, amma o qədər də inkişaf edə bilmədi. O da Mendeleyev cədvəlində eyni qrup elementlərdəndir, xarakterlərdəndir. O səbəbdən yəni uyğundur mənzimə. Amma bu beynəki göstərilərdir, titandan bir qalır. Bir də ən son illərdə İsveçrədə Ştaman deyilən implantlar var, bunlar dünya lideridir. Bu implantların, bu sistem titanium, zirkonium qarışığı deyilən yeni bir implantlar istehsal edilir. Və bu implantlar çox maraqlıdır ki, hər zaman biz implantın çənə sümüyü ilə birləşməsinə 3 ay vaxt istəyirdik. Amma bu xəlitə, bu birləşmə sümük hüceyrələrinin implantın səhtinə oturması və implant-sümük birləşməsinin müddətini azaltdı. Yəni, hüceyrələr daha tez oturdu bu səhətdə və daha tez birləşdi. Bəzən bunu belə rahat olsun deyə deyirlər, sümük bu materialı daha çox sevdi və daha çox sanki buna uyğun bildi özünə və daha çox tez oturdu. Bu materialdan sonra, bu implantlardan sonra bu gözləmə dövrü, implantların inteqrasiya dövrü daha qısalmış oldu. Təbii ki, bu da bizim çoxdan və ya hər kəsin arzuladığı bir şeydir. Və bir də bu xəlitədən olan implantlar, yəni sözsüz çənə sümüyünün imkanları məhdud olur və hər zaman biz rahat-rahat belə sümük tapmırıq. Yəni bunu hər dəfə də izah edirik ki, dişlər çıxandan sonra çənə sümüyü azalmağa başlayır, atrofiyalaşmağa başlayır və sümüyün eni də azalır. Və eni azaldığı üçün hər dəfə bizim istədiyimiz diametrdə implantları qoya bilmirik. Ən optimal implantlar 4 diametrindədir, amma bəzən məcburən 3,5, 3, bundan da az belə implantlar qoya bilirik. Və bu yeni xəlitə, titanium, zirkonium qarışıq olan xəlitə həm
elastiklik baxımından tələbləri ödədi, həm də mexaniki möhkəmliyi daha yüksək oldu. Yəni burada 3 yarımlıq implant 4 implantdan belə daha qüvvətli çıxdı. O səbəbdən yəni bu implantların material dünyası belə dəyişməyə başladı. Amma dediyim kimi bu titanium zirkonium qarışığı özəl patentli implantdır və bu hələlik mən bildiyim qədər dünyada bir dənə İsveçrənin Straumann deyilən implantlarında var. İndi bu nə qədər belə olacaq, artıq orasını mən bilmirəm. Bu bir ticari məsələdir. Və implantlar, yəni bu söhbəti zəncimiz yoxdursa mən biraz daha geniş izah edə bilərəm. İmplantlar diş sayı qədər deyil yəni. Bəzən insanlar düşünür ki, dişlərim tək-tək olsun. Çoxlu sayda implant da ola bilər. Yəni burada təkcə hər şey maddi durum ödəmir. Yəni burada tibbi məsələlər də çox önəmli rol oynayır və biz hər zaman itirilən diş sayı qədər implant tövsiyə eləmirik və ya buna ehtiyac yoxdur. Daha əvvəlki illərdə 15 il əvvəl filan təxminən itirilmiş diş sayı qədər implant tövsiyə edirdik. Çünki implantlar bugünkü qədər möhkəm və qüvvətli deyildi. Bugünkü qədər sümüklə daha yaxşı birləşmirdi. Artıq bu qədər saylara ehtiyac yoxdur. Bugün deyirik ki, məsələn, bir implant bir yarım, hətta bəzən iki dişi belə əvəz eləyə bilir. Yəni bu inkişaf elədikcə, artdıqca bu dayaqlar, əvvəl dediyim kimi implant dişləri saxlamaq üçün bir dayaq rolunu oynayır və bu dayaqların sayını belə azalda bilirik. Bu da həm bioloji baxımdan önəmlidir. Çünki implantlar sünnidir. Bunların arasında sümükdə müəyyən məsafələr qalsa daha yaxşıdır. Qan dövranı qalmış olur. Sümüyün qidalanması daha yaxşı olur və daha uzun ömürlü olur. Bəzən mən insanlara izah edirəm, deyirəm siz insanlar bəzən istəyir, deyir məsələn 5 diş itirmişəmsə 5 dənə implant olsun, hamısı tək-tək olsun, belə olsun. Amma izah edirəm ki, o 5 implantın ömrü 15 il olacaqsa, məsələn burada 3 implant olsa ömrü 20 il olacaq. Daha çox olacaq. Sözsüz ki, bu halda həkimin məsləhətlərinə məncə qulaq asmaq daha əhəmiyyətlidir. Anladım, doktor. Efrimiz canlıdır və suallarınız olsa 012-538-06 nömrəsinə zəng vuraraq doktora ünvanlaya bilərsiniz. Doktor, tez-tez verilən suallar belədir ki, implantın əks təsiri varmı və hansı ciddi xəstəliklərə implant dəqiq olaraq olmaz? Təbii, bütün tibbi prosedurlarda belə bir söz var. Göstərişlər, əks göstərişlər. Göstərişlər bəllidir. İndi danışacaq. Göstəriş olmayan hallardan, yəni əks göstəriş hallarından. Kiməsə olmaz. Olmazları da iki yerə bölürük. Var nisbi olmazlar, mütləq olmazlar. Yəni nisbi əks göstərişlər və mütləq əks göstərişlər. Nisbilər bunlardır. Ağız boşluğunda hər hansı xəstəlik ola bilər, çürük diş ola bilər, boğazda hər hansı iltihabı proseslər ola bilər və bundan başqa ümumi də ola bilər. Məsələn, süd verən analara olmaz, hamilə qadınlara olmaz. Bu tipli şeylər nisbidir. Yəni, nisbi olmazlardır. Xəstəlik sağalacaq, küyük diş müalicə olunacaq, boğazda olan, deyək ki, iltihabı proses müalicə olunacaq, süd vermə bitəcək, anal hamiləlik bitəcək, müəyyən bir dövrdən sonra implantasiya olar. Bu nisbi. Var mütləq, dediyiniz kimi, kimsəyə heç olmaz, olur mu? İmplantasiya elə bir prosesdir ki, çox rahat bir prosesdir. Demək olar ki, hamı olar. Mütləq olmayanların adını çəkəcəyəm və siz də şaşırsınız ki, heç o insanların yəqin ehtiyacı da yoxdur. Mütləq olmayanlar narkotik maddədən asılı insanlar, alkoldan asılı insanlar, psixi xəstələr və s. bu tip insanlar, hansı ki, onları heç çox da düşünmürlər bu barədə, mənələcər. Bir də burada şiş xəstəliklərindən müalicə alanlar, kimyəvi müalicə alanlar, xemoterapiya deyirik, bunu alanlara da müəyyən dövr üçün olmaz. O müalicə dövründə olmaz və müalicə dövründən bir il sonra olmaz. Bir il keçdikdən sonra, təbii ki, müəyyən bir müayinələrdən sonra o insanlara da biz implant eləyirik və təbabətdə buna icazə də var. Doktor, bəs şəkər xəstəliyi olan insan implant qoya bilərmi? Şəkər xəstəliyi, bilirsiniz, bəzən deyirlər ki, şəkər xəstəliyi xəstəlik deyil, bir həyat tərzidir. Yəni, insanlar müəyyən həyat tərzini dəyişməklə, dietanı dəyişməklə, həkimin tövsiyələrinə qulaq asmaqla, biraz idmanı artırmaqla, gəzməklər filanlar, bunlarla çox insanlar var ki, şəkəri tam nizamda saxlayır və özləri üçün də problem yaşamırlar. Sözsüz ki, bu nizamlanan bir proses olduğu üçün, dediyim kimi, bəzi insanlar belə
hiçbir derman belə istifadə eləmirlər. Veya evvel eləyirlər, sonra dediğim gibi bu diyeti əməl eləməklə, idmanla bunları çox nizama sala bilirlər. Və hətta dermanları belə təxirə sala bilirlər. Bu səbəbdən gördüyünüz kimi və bu nöqtəyi nəzərdən baxaraq, mən hər dəfə deyirəm ki, şəkər xəstəliyi bizə problem deyil. Həkimin tövsiyələrinə bizim və ya endokrinoloqun, yəni şəkər xəstəliyini müalicə edən həkimin tövsiyələrinə qulaq asmayan insanlar bizə problemdir. Yəni xəstəlik bizə problem deyil. O insanlar ki, həkimi dinləmir, qulaq asmır, onlar həqiqətən problemdir. O insanlara, mən əgər hiss eləsəm ki, o insan endokrinoloqun göstərişlərinə əməl eləmir, tövsiyələrinə əməl eləmir, mən ona implant qoymaq istəmirəm. Çünki mən də tövsiyələrimə əməl eləməyəcək və bir problemlə yaradacaq. Şəkər xəstəliyi bütün orqanizmin bütün bölmələrinə demək olar təsir edir. Və ən çox da təsir etdiyi damarların keçiciliyini azaldır. Damarların uc hissəsini, ən damarların qanın ucu ən zəif getdiyi yerləri, qan təzyiqinin zəiflədiyi nöqtələri daha çox hissələtdirir. Diş ətləri də bu qismdəndir. Yəni damarların ən son nöqtəsindədir belə deyək ki, və burada da özünü hissələtdirir. Diş ətlərində özünü hissələtdirir. Və dediyim kimi, əgər insanlar həkimin tövsiyələrinə, stomatoloqun və həm də öz həkiminin tövsiyələrinə əməl edəcəksə, şəkərdə biz heç düşünmədən belə implantlar eləyirik. Bizim üçün problem deyil. Doktor, bir dənə də sual vermək istəyirəm. İmplant yerləşdikdən sonra dərhal protez qoyula bilərmi, yoxsa yox? Bu, tez-tez verilən suallardan biridir. Sözsüz ki, bir çox insanlar işi ilə, peşəsi ilə bağlı və ya sadəcə əhali arasına, sosial həyata çıxmaq istəmir dişsiz. Və ya da dediyim kimi, elə bir də efir adamları, sizlər. Yəni, dişsiz həqiqətən yəni, efirə çıxmaq çətindir və s. Sözsüz ki, bu insanlar üçün hər zaman biz bunu düşünürük. Bəzən onlar istəməsə belə biz soruşuruq ki, diş istəyəcəksinizmi? Dişsiz qalma imkanlarınız varmı? Və ya dişsiz qalmaq istəmirsiniz? İmplantasiyada böyük bir bölüm var. Biz buna immediat implantasiya deyirik və ya immediat load deyirik. Yəni, immediat dediyimiz artıq bu termin olaraq dilimizə keçib və yəni dərhal implantasiya deyirlər bəzən buna və də dərhal yükləmə deyirlər. Yükləmə dediyimiz, yəni yerləşdirdiyimiz implantın üzərinə dərhal dişlər. Və bu var, bu da çox uğurlu şəkildə var. Və bunlar, bu implantları biz daha öncədən planlayırıq. Sözsüz ki, kənə sümüyü buna imkan verməlidir. Bunun özünün xüsusi işlənmə texnologiyaları var. Sümüyü dəyərləndirilməsi və ona implant yerləşdirərkən sümükdə yuva açılmasını elə nizamlayırıq ki, implantlar oraya müəyyən qüvvə ilə bağlansın. Yəni, biz istədiyimiz qüvvə, biz adətən dedik, Newton-la ölçülür, 30-35 Newton yuxarısında olmalıdır. Qüvvə müəyyən bir, bəlli bir qüvvə ilə bağlanmalıdır ki, implantın bir gücü olsun və onu tutsun. Və bu mümkündür. Ən çox da bu, təbii ki, ön tərəfdə bunu istəyirlər. Çünki görüntü məsələsi var, estetik problemlər var, danışıq var. Və daha çox öndə bunu eləyirik. Və daha çox öndə eləmək şansımız var. Çənənin ən sümüyünün ön hissələri hər zaman arxa hissələrdən daha sərtdir. Bu təbiətdən də belə bizə bir şans verilib. Yəni, ön bölgədə implantları yerləşdirmək və onların üzərinə birbaşa dişlərin yerləşdirilməsi. Bəzən bunu estetik nöqtəyi nəzərdən də eləyirik. Yəni, estetikə daha çox meyilli insanlarda implantları yerləşdirdikdən sonra xüsusi diş əti forması verən, diş ətinin dişlərimizin hər zaman boynunda gördüyümüz diş əti formasını almaq üçün müvəqqəti dişlər yerləşdiririk və s. və ilaxır. Yəni, bu çox geniş bir mövzudur və bunları tövsiyə edirik. Pasiyentlərimizi dişsiz qoymuruq, onları işlərindən, peşələrindən məhrum eləmirik. Qeyd edək ki, efrimiz canlıdır və əgər suallarınız olsa 012-513-8-06 nömrəsinə zəng vuraraq ünvanlaya bilərsiniz. Doktor, nə qədər vaxt alır bir implantı qoymaq? Bu, xəstələrin ən çox verdiyi sualdır və çünki insanlar bilmirlər ki, onlar hansı, yəni, nə baş verəcək onlarla doktorun yanında, təbii olaraq diş həkimi zamanı və ona görə çox maraqlanırlar ki, nə qədər vaxt ala bilər bir implant? Bilirsiniz, hərdən insanlar bax, bu cür şeylər soruşurlar, bəzən qiymət soruşurlar, bilirsiniz. Yəni, bu cərrahiyyə biraz yaradıcı işdir. Yəni, hər şey normaldırsa, sümük düşündüyümüz kimi varsa, implantasiya çox rahat və sadə bir prosesdir. 5 dəqiqə deyim, 10 dəqiqə deyim, bir implanta vaxt gedir.
Ama bilirsiniz, bu dediğim gibi bu cerrahiye çok yaratıcı bir işti. Her zaman bir gözlenilmez bir şey görebiliriz. Sümükte bir azalma görebiliriz, bir basıklık, bir çukur, bir defekt görebiliriz. Veya diş ətində bir problem görə bilərik, nazik diş əti görə bilərik, qalın diş əti görə bilərik. Və mən həkimi onda dəyərləndirirəm ki, həkim vaxt ölçməsin, həkim nə bilim dəqiqə ölçməsin, həkim pul ölçməsin, material ölçməsin. Həkim gedir əməliyyata, bir yaradıcı beyin ilə gedir, yaradıcı düşüncə ilə gedir. Açır, kəsir, orada nələr varsa hər şeyi bərpa eləyir. Diş ətini lazımsa qalınlaşdırır. Sümüyü lazımsa qalınlaşdırır, implantı yerləşdirir. Gələcəkdə xəstənin gülüşü nə qədər gözəl görünəcək, onlara diqqət edir, baxır. Əməliyyatdan öncə xəstənin bir danışığına diqqət edir, baxır. Və lazım olarsa sümüyü orada artırır, lazım olarsa azaldır. Görürsünüz, yaradıcı bir şeydir. Başa düşdüm. O yüzden sağda baxmağı xoşlamırıq əməliyyatda. Canlı bağlantımız var, alo. Alo. Bəli, buyurun. Salam əleyküm. Salam, buyurun. Mənim sualım həkimədir. Mənim 53 yaşım var. Mənim ənk dişimin arxa, aşağı tərəfdə dişlərim yoxdur və ənk dişlərim. İndi mən bunu bir neçə dəfə müraciət eləmişəm həkimlərə. Bəziləri mənə məsləhət bilirlər, bəziləri məsləhət bilmirlər. İstərdim ki, bu yaşda ənk dişlərinin implantı hansı səbəbdən düzgün olarmı qoyulmaq, yoxsa yox. Bəzi həkimlər mənə məsləhət bilirlər ki, bu bir müddətdən sonra yeri laxlayacaq. O ilə əlaqədar dəqiq məlumat bilmək istəyirəm həkimdən. Ənş deyəndə, siz, mən belə başa düşdüm ki, siz deyirsiniz aşağı çənədə, arxa tərəfdə. Bəli, bəli. Oldu, çox sağ olun. Təşəkkür edirəm. Aydındır. Buyurun, doktor. Sualın cavabına keçməmizdən qabaq bir arayış vermək istəyirəm. Bəli. Daha öncələr bizim dilimizə sözlər daha çox Rusçadan gəlirdi. Elmi ədəbiyyatda, stomatologiya ədəbiyyatda Rusçadan gəlirdi. Onlar deyirlər vexnaya çelyust, nijnaya çelyust. O səbəbdən bizim dilimizə də alt çənə və üst çənə sözü gəlib. Amma bu doğru deyil. Çənə bizdə altdır. Üst çənə deyilən bir şey yoxdur bizdə. Yəni, normalda, elə dədə-babadan, elmi ədəbiyyatda da belə olmalıdır. Çənə dediyimiz alt çənədir. Ənç dediyimiz üstdür. Var ənç sümüyü. Ənç, yəni yuxarı, iki sümükdən ibarətdir. Sağ və sol ənç sümüyündən. Aşağı çənə bir dənə sümükdür. Yalnız çənə sümüyü bir dənədir. Sağdan sola qədər tam bir dənə sümükdür. Bu ənç və çənə məsələsini aydınlaşdırdım ki, çünki bizim hörmətli bəyəfəndi sual verdi ki, alt çənə də deyil, amma ənç dişlərim. Ənç yuxarıdır, alt deyil. Və bundan sonra da biz bu yaxınlarda da belə bir toplantımız oldu və qərar qəbul elədik ki, alt çənə, üst çənə sözünü kitablarımızdan belə yığışdırırıq. Var çənə, var ənç. Okey, indi suala qayıdırım. Dediyimiz kimi, çənədə, arxa bölgədə siz implantlar eləyə bilərsiniz, çox rahat-rahat eləyə bilərsiniz. İmplantların, əgər çənə sümü normaldırsa, implant seçimi normaldırsa, yerləşdirdiyiniz implantlar həkim tərəfindən düzgün yerləşdirilirsə, heç bir problem yoxdur. Bu suala heç çox geniş cavab vermək istəmirəm. Çox rahatdır, çox sadədir. Yəni, laxlaya bilməz. Deyiblər ki, laxlaya bilər. Niyə laxlasın ki? Əgər qoyulubsa, tam olaraq, steril şəkildə, normal şəkildə implant qoyulubsa, heç bir problem bəli. Də ola bilməz. Çənənin ön bölgəsi, arxa bölgəsi elə bir fərqi yoxdur. Yerləşdirilən implantlar sümüyün ölçüsünə uyğun dəyərləndirilir, qoyulur. Əgər, bəlkə də həkim baxıb deyibsə ki, burada olmaz, bəlkə bir səbəbi varsa, yəni sümüy azdırsa, biz sümüyü də artıra bilirik, implantları qoya bilirik və o implantlarda uzun illər qulluq eləyir və insan rahat-rahat bundan istifadə eləyir. Yəni, qısa cavab versək, heç bir problem yoxdur. Belə bir problem yoxdur ki, arxa bölgədə implantlar laxlayacaq. Bəli, implantant klinikasına yaxınlaşa bilərsiniz əgər istəsəniz, implantla bağlı problem yoxdur. Yəni, Cabbar doktor və oranın gözəl həkimləri sizə xidmət göstərməyə hazırdılar. Bir də implant zamanı gigiyenadan istəyirəm danışaq. İmplant qoyulduqdakı gigiyenadan və daha sonraki gigiyenadan, yəni implanta qulluq gigiyenasından. İnsanlara ən böyük tövsiyəm mənim hər zaman. Siz çox vaxt axırda sual versiniz ki, tövsiyəz. Bəli. Hər dəfə mən gigiyena deyirəm. Baxın, insanlara hər zaman işlərinə yaxşı qulluq eləmək arzuluyuram. Yəni, bu ağız boşluğunun ilkin şərtləridir. Və nəinki ağız boşluğunun,
İndi bir çox məqalələr var. Hətta dünən də biz burada kolleqalarla bu arada danışırdıq. Dişlərin üstündəki ərp ürək xəstəliklərinə yol açır. İndi daha çox bu şuntlama modda olan bir şey var, bilirsiniz. Yəni ürək damarlarının içərisində, arteriyaların içərisində ərpin əmələ gəlməsi. Və bu ağız boşluğu ilə birbaşa əlaqəsi olması halları sübut olunur. Görürsünüz, ağız boşluğunun gigiyenası nə qədər əhəmiyyətlidir. Və buna hər zaman insanlar əməl eləməlidir. Və çox təəssüfləndirici bir məqam da var. Məsələn, bir professor vardı Litvadan. O deyirdi ki, əgər insan sizin yanınıza gəlirsə, baxırsınızsa ki, ağız boşluğu yaxşı vəziyyətdə deyil, ağız boşluğunun gigiyenası yaxşı vəziyyətdə deyil, unutmayın ki, insan həyat tərzini deyir, çox çətin dəyişir. Və çətin dəyişəcək. O sizin implantlara da qulluq eləməyəcək. Yəni sizin yerləşdirdiyiniz təbii ki, implantlara da qulluq eləməyəcək və sizi problem yaşadacaq. Və o yüzdən dedisə əvvəl implantdan əvvəlki gigiyena da çox önəmlidir. Biz ona çox diqqət edirik. Oradan hətta pasiyentlə şərtlər kəsirik, müqavilə belə bağlayırıq. Bax indiyəcən qulluq eləməmisiniz, amma bundan sonra eləməlisiniz. Eləməsəz biz cavabdehlik daşımırıq. Biraz onlara təzyiq edirik, biraz da qorxuzuruq ki, eləsinlər. Və təbii ki, bir çox insanlar implantasiya eləmək üçün maddiyyat verir, vaxt gedir, əməliyyatlar gedir. Bunun təsirindən istəmir bir daha buna dönsün. Və diş itirəndən sonra dişsizliyin nə qədər çətin olduğunu anladığı üçün yeni dişlər gələndə bunlara artıq qulluq eləməyə başlayır, daha doğrusu. Və bu gigiyena çox mühümdür. İmplant metaldır. Xəstələnməyəcək, əyilməyəcək, bir başqa bir infeksiya yoluxmayacaq. Dəyişən nə ola bilər? Diş ətləri ola bilər. Diş ətlərini biz təmiz saxlamalıyıq ki, bir problem yaşatmasın bizə və insana problem yaşatmasın. O səbəbdən gigiyena çox mühümdür və bu da çox rahatdır, sadədir, fırçadır, diş məcunudur. Hər kəsin bildiyi bir formada fırçalamaq. Doktor, sonda istərdim qatıldığınız konferanslar haqqında danışaq. Yəni, bu yaxınlarda bilirəm, yenə gedəcəksiniz. İstərdim qısa olsa da biraz məlumat verək tamaşaçılara. Hər zaman biz dünyaya çox gedirik, bilirsiniz. Mən də dünyanın bir çox yerlərində gedib elmi məruzələrlə çıxış edirəm. Və növbəti səfər 9-cu fevralda, təsadüfdən elə 9-cu fevral Beynəlxalq Stomatologlar günüdür. Məncə bilərəkdən onlar o günə salıblar, bir bayram kimi. 9 fevralda Ukraynada böyük bir konferans var. Mənim də orada elmi məruzəm var. Və bu da daha çox stomatolojiyada olan bu implant əməliyyatlarında sümük artırmalarına, augmentasiyalara həsr olunmuş. Amma bu 3D, yeni bu üç ölçülü sistem nöqteyi nəzərindən onların dəyərləndirilməsi, qiymətləndirilməsi, əməliyyatda onların rolu kimi bir çıxışdır. Hər şey burada bilgisayar, kompüter üstündən olacaq. Və çox yaxşı bir çıxış hazırlamışam, çox ciddi işləyirəm onun üstündə ki, biz orada tək özümüzü deyil, bilirsiniz, yəni Respublikanı təmsil edirik. Hər zaman mən söyləyirəm, adlar unudulur, Cabbar, Həsən, Hüseyn. Amma hər kəs xatırlır ki, Azərbaycandan bir nəfər burada belə bir çıxış eləmişdi. Yəni, pis deyiləsək, yaxşı deyiləsək, dövlətimizi təmsil edirik. O səbəbdən çox ciddi hazırlaşırıq və bunları yüksək səviyyədə təqdim eləmək istəyirik. Təşəkkür edirəm maarifləndirdiyiniz üçün bizi və hər kəsi və implantant klinikasına ideal gülüşünüzü mütləq şəkildə yəni yaxınlaşıb ideal gülüşünüzü onlara həvalə edə bilərsiniz və bunlar onlar üçün heç bir problemi olmadan sizin təbəssümünüzü ideal bir vəziyyətə gətirəcəklər. Sağ olun, sağlıqla qalın, səhhətinizi mütləq şəkildə qeydinə qalın.